Bəli, Bakıya hal-hazırda dolu yağır. Baxın. Bakıya dolu yağır dəyərli Kanal 13 izləyiciləri, gördüyünüz kimi. Bakıya güclü dolu yağır. Baxın. Vay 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 vay, baxın. Vay vay vay. Baxın. Baxın, nə irilikdə dolu yağır. Bütün maşınların üstü batır. Bütün bax, maşınların üstündə hala gəldi. Vay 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 vay. Allah sən özün kömək ol bu xalqa. Qeyd edim ki, dolu ilk öncə Bakı kəndlərinə yağdı. Sabunçu, Kürdəxanı, Zirə. Amma hal-hazırda şəhər mərkəzinə bax, yağan doludur. Diqqətlə baxın. Olduqca sərtdir. Baxın. Yəni, əllə əzmək olmur. Sərtdir. Gördüyünüz kimi. Son illərdə bəlkə də Bakı şəhərində may ayında belə bir dolu yağdığını xatırlamıram. Baxın, hal-hazırda Bakıda vəziyyət belədir. Yeri göstərəcəm sizə, görürsünüz. Həm meyvələri tələf eləyir, həm də maşınlara ziyan vura bilər. Ağacın üstünə baxın, meyvələri vurur. Vəziyyət belədir, dəyərli izləyicilərimiz.